Salam, hər vaxtınız xeyir olsun, mənim gözəl, əziz izləyicilərim. Necəsiz? İnşallah yaxşı olasınız. İstədim bir dənə balaca bir video çəkim, sizi təbrik eləyim. Novruz bayramınız münasibəti ilə Allah sizə bol ruzu, bərəkət versin. Can sağlığı, ən əsası can sağlığı, uzun ömür, xoşbəxtlik, qadın xoşbəxtliyi. Bilirəm ki, məni xanımlar izləyir. Sizə ən əsası can sağlığı ilə qadın xoşbəxtliyi arzulayıram. Ürəyinizdə nə arzular varsa, nə dualarınız varsa, hamısı çin olsun. Allah qəbul eləsin. Orucunuzu, namazlarınızı hər zaman belə gözəl, təravətli, şən olasınız. Çünki bizim xanımlarımız buna layiqdirlər, fədakardırlar, güclüdürlər. Heç nəyə baxmayaraq hər şeyə davam eləyirlər. Hər birinizi öpürəm, bağrıma basıram. Nə yaxşı ki, mənim izləyicilərim var. Nə yaxşı ki, mən YouTube videolarına başlamışam. Bu da mənim balaca bir süfrəmdir. Dünənlər getdim, aldım, gətirdim, düzdüm, qoşdum. İnşallah ki, bayramlar bitsin, video paylaşacağam. Hər birinizi öpürəm. Bayramınız mübarək olsun. Neçə belə gözəl bayramlara çıxaq hər birimiz. Allah şəhidlərimizə də rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Öpürəm sizi. Bayramınız mübarək.